bu faktiki olaraq o deməkdir ki, dillə cəmiyyəti istənilən istiqamətə yönəltmək mümkündür. Hər bir sözün özün bir emosional yükü olur və s. Eynilə jurnalistlər də hansı dildə danışırlarsa, bu onların bütün konstruksiyasının, onların mədəniyyətinin, səviyyəsinin göstəricisidir. Amma bu fərdi söhbətdir, jurnalistə aid olan bir söhbət. Mən özünə hörmət eləyən bir dənə də kanal tanıram ki, o belə ifadə işlədən jurnalistlərlə işləsin və işləməkdən sonra davam eləsin. Əgər davam eləyirsə, deməli, bu onun siyasətidir.